Azərbaycan OPEC-in növbəti toplantısına dəvət olunub. Venezuelanın neft naziri bildirib ki, oktyabrın 21-də keçiriləcək iclasa təşkilata üzv olmayan 8 dövlətin nümayəndələri də çağırılıb. Onlardan biri də Azərbaycandır. Bundan başqa Braziliya, Kolumbiya, Qazaxıstan, Norveç, Meksika, Oman və Rusiyada neft ekspertlərinin texniki konfransına qatılacaqlar. Avropanın qaz idxalına tələbatı öz qaz hasilatının aşağı düşməsi ilə əlaqədar olaraq artacaq. Bu proqnozu isə BP-nin MDB ölkələri və Rusiya üzrə baş iqtisadçısı Bakıda BP-nin 2015-ci il üçün energetika və 2035-ci ilədək proqnozlar üzrə statistik təhlilinin təqdimatında deyib. Onun sözlərinə görə Avropada da ABŞ-dakı kimi şist qaz inqilabı baş verməyəcək. Avropada şist qazının böyük hasilatı Böyük Britaniyada gözlənilir, lakin bu da ümumi mənzəriyə təsir göstərməyəcək. Avropada qaz hasilatının azalmasının bir neçə səbəbi var. Bunlardan ən əsası ABŞ və Avropada təbii resurslar üzrə mülkiyyətin xarakterinin tam fərqli olmasıdır. Birləşmiş Ştatlarda torpağın sahibi ərazisində olan resursun da mülkiyyətçisidir. Avropada isə təbii resurslar dövlət mülkiyyətindədir. Başqa sözlə, ABŞ-da torpaq sahibi təbii resursların istismarından gəlir əldə edə bilər, Avropada isə yox.